Sevinç xanım, bu çox dəhşətli hadisədir. Polkovnik Babək Səmidlinin səs yazısı Azərbaycan ordusunda uzun illər ərzində baş vermiş, mövcud olmuş negativ məqamların əksəriyyətini qısa bir zamanda ictimailəşdirdi, Azərbaycan xalqına təqdim etdi. Yeri gəlmişkən dərhal deyim ki, bilirəm, xəbərim var ki, Polkovnik Babək Səmidli müəyyən ən azı belə ittihamlar var ki, tərtər işi ilə bağlı. Dəqiq bilmirəm, çox böyük bir ehtimalla zərər çəkənlərin dediyi necədirsə o qaydadadır. Amma bunun, onun dediklərini bu məsələdə haqsız çıxarmasına heç bir əlaqəsi yoxdur. Xahiş edirəm ki, ona görə burada hamı bunu nəzərə alsın. Burada konkret olaraq Babək Səmidli əslində hər birimizin bildiyini deyib. Bilirsiniz bu video, bu səs yazısı nəyə görə böyük rezonans yaradıb? Çünki Azərbaycanlıların 90%-ı özü qohumlarından, eşitdiyiylə, tanışlarından, hərbi xidmətdə olan başqa deməli tanıdığı adamların söhbətlərindən bu məsələləri bilirdi əslində. Sadəcə ya danışmırdıq bu barədə, ya da inandırıcı deyildi. Məsələn, hansısa bir sıravi əsgər oradan qayıdır, xatirələrini danışır, belə bir rezonans yaratmır o cümlədən qohumlarda da. Amma hamımız bu məlumatları topluyurduq, bilirdik. Və həm də xüsusilə 2-ci Qarabağ savaşı günlərindəki bir ovqat var idi ki, ordumuza toz qondurmayaq, hətta olan səhvlərin üstündən keçək. O zaman biz tənqidlərimizi də saxlamışdıq. Bu da həmin o ordudakı bu cinayət əməllərini törədən insanların işinə yaramışdı. Yəni biz müqəddəs məqsədlərlə, ordumuz gözdən düşməsin, yıpranmasın məqsədilə susduğumuzdan onlar da su istifadə edib görün nələr ediblər. Dəhşətli rəqəmlərdən söhbət gedir. Bəli, döyüşən iki korpusdan birinin komandir müavini təsdiq edir ki, onların hərbçilərinin 51%-nin rabitə vasitələri yox imiş. Bu qədər varlı bir ölkənin ordusunun yarıdan çoxunun rabitə vasitələri olmadan 21-ci əsrin savaşına girirdi. Həmin korpus komandirinin müavini təsdiq edir ki, hərbçilərinin 38%-nin zirehli gödəkçəsi yox imiş. Biz bilmirdik mi bunu? Bilirdik. Ətrafımızda hərbi xidmətdə olmuş, səfərbər olunmuş gənclərdən soruşun. Onlar təsdiq eləyəcəklər. Necə ola bilər ki, milyardları sağa-sola xərcləyən bir orduda zirehli gödəkçə olmasın və buna görə bizim gəncəcik övladlarımız qırılsınlar. Necə vicdanları yol verib bu adamların? Amma bu faktdır. Bəli, Azərbaycan əsgərinin hətta zirehli gödəkçəsi belə çatışmayıb. Sonra nə deyir polkovnik? Deyir ki, səfərbərlikdən gələn insanlar, hansılar ki, biz nəzərdə tutmuşduq ki, 2 il, 3 il, 4 il bundan qabaq tərxis olunmuş insanlar olacaq, onların yaddaşı təzə olacaq, onlar hərbi formadan düşməmiş olacaqlar, amma getdilər, yığdılar 10 il, 15 il, 20 il tərxis olunmuş, bundan əvvəl tərxis olunmuş adamları, biz hamımız şahidik ki, belə olur. Və həmin adamlar həm hərbi bacarıqlarını xeyli dərəcədə unutmuşdular. Və polkovnik təsdiq edir ki, onlara heç bir hərbi hazırlıq keçirməyib. Deyir ki, mən səfərbər olunub gəlmiş hərbçiləri aldım 21 sentyabrda, 26-sında artıq onlar döyüşə getdilər. Bu 5 gündə də mən onlara ancaq geyindirib silahlandıra bildim. Heç bir hərbi təlim olmadı. Ən dəhşətlisi isə başqadır əlbəttə ki. Ən dəhşətlisi odur ki, polkovnik təsdiq edir ki, sizin yəqin ki, xəbəriniz var, amma belə məsələlərin təkrarında önəm var. Hamımızın hisslərimiz bir balaca tərpənməlidir. Biz dərk eləməliyik ki, biz nəyə görə bu qədər çox itki vermişik? Və polkovnik şahidliyi eləyir ki, deyir ki, bizim artilleriya baxımından çox ciddi şəkildə mövqələrimiz geridə idi. Azərbaycan ordusu hər halda ən azı o korpusda 10-15 kilometr vuran toplardan istifadə edirmiş. Düşmən də 30 kilometr vuran toplardan. Və həmin o topları almaq bizim üçün heç nə idi. Nəinki o topları almaq? Türkiyə bizə top satmazdı. Türkiyə ordusunun istifadə elədiyi fırtına topları 40 kilometr vurur. Biz gözümüzün qabağında Rusiya-Ukrayna savaşının taleyini məhz artilleriyanın uzaq məsafədən atmasının dəyişdiyini görmürükmü? Görün bizim övladlarımız, o qəhrəman hərbçilərimiz nə qədər fədakar olublar ki, düşməndən az məsafəyə atan artilleriya ilə amma mövqələri tərk eləməyiblər. Elə onu da polkovnik təsdiq edir ki, bizim yeganə gücümüz vuruşmaq
inadına vuruşmaq, torpaqları azad eləmək idi. Baxın, yaxşı silahlandırılmamış Azərbaycan ordusu, amma vətən millət təəssübü ilə o mövqeləri geri çəkilmirdi. O mövqeləri sona qədər qoruyurdu. Və korpus komandirinin müavini şahidliyi edir ki, əgər bayraqdarlar gəlməsəydi, Bəxtiyar Paşa gəlib Azərbaycan ordusundakı vəziyyəti olduğu kimi görüb, Türkiyə prezidenti Erdoğana çatdırmasaydı, Erdoğan İlham Əliyevlə danışmasaydı və sonra da bayraqdarlar gəlməsəydi, korpus komandirinin müavini təsdiq edir ki, bizim hərbi üstünlüyümüz olmayacaqmış. Rəqəmlərə də baxmaqla bunu bilmək olar ki, açıq mənbələrdə var, bayraqdarlar düşmənin nə qədər tankını, topunu, zirehli maşınını, yük maşınını, əskərini məhv edir. Düşünün, onlar məhv olmasaydı, Azərbaycan ordusunun itkiləri nə qədər olardı? Və biz bu savaşda üstün tərəf olmuşuq. Texnoloji baxımından çox üstün tərəf olmuşuq biz. Amma buna baxmayaraq, Azərbaycanın da itkiləri elə Ermənistanın itkilərinin haradasa 75% qədərdir. Baxın, iki tərəf vuruşur, biri o birindən texnoloji baxımından 10 illərlə öndədir. Siz hamınız şahid oldunuz ki, bayraqlar və haroklar nələr edirdi. Amma buna baxmayaraq biz bu qədər itki vermişik. Bəli, həmin o səbəblərdən. Həmin o səbəblərdən Azərbaycan ordusu bu qədər itkilər verib. Yəni bu söhbət sadəcə yanlış idarə etmə deyil. Söhbət sadəcə nəfsinə qul olmuş insanların orduya ayrılan vəsaitləri mənimsəməsindən getmir. Söhbət bütün bunların Azərbaycan xalqına çoxsaylı əskər, hərbçi itkisinə səbəb olmağından gedir. Söhbət bundan gedir. Bəli, deməli, əgər onlar olmasamış, gör, nə qədər ciddi bir mafiya olub ki, korpus komandirindən tələb edirlər ki, kəşfiyyat məlumatını saxtalaşdır, düşməni olduğundan zəif göstər. Nə qədər böyük bir mafiyadan söhbət gedir. Nəyə görə İlham Əliyev heç bir tədbir görmür? Nəyə görə baş prokuror öz vəzifəsini yerinə yetirmir? Prokurorluğun işi sosial şəbəkələri güdmək deyil. Budur, konkret cinayətdən söhbət gedir. Şahid ifadəsi verir polkovnik. Səs yazısı ortadadır. Onun özünün ölümü müəmmalı deyilmi? Adam bu danışığı eləyəndən sonra atəşkəs dövründə minaya düşür. Necə olur ki, bu səviyyədə belə bir komandirlərdən başqa heç kim minaya düşmür? Sadə adamların arasında var minaya düşənlər. Amma axı korpus komandirinin getdiyi yer təmizlənmiş yer olmalıdı minalardan. Amma bircə bu düşür. Bunun özü də böyük bir müəmmadan xəbər verir. Ona görə də Azərbaycan dövlət hakimiyyəti, xalqın azacıq heç olmasa etimadını qaytarmaqdan ötürü mütləq bu məsələni araşdırmalıdır. Bu Azərbaycan ordusuna qarşı tərtər cinayətlərindən sonra ikinci dəhşətli bir cinayətin üstünün açılması deməkdir. Bəli, tərtər cinayətləri örtbasdır edildiyinə görə bunlar baş verə bilib. Əgər tərtərdə o işkəncə verənlər cəzalarını almış olsaydılar, əgər onların o cinayətləri vaxtında örtbasdır edilməsəydi, kimsə cəsarət eləməzdi ki, Azərbaycan ordusunun komandirlərindən tələb eləsin ki, kəşfiyyat məlumatlarını saxtalaşdır. Kimsə cəsarət eləməzdi ki, Azərbaycan Müdafiə Nazirliyinə ayrılan vəsaitləri offshorelara göndərsin, Azərbaycan landramatı üzrə sənədlər var bu barədə. Rus Abaron Export'dan atqat alsın, amma Azərbaycan ordusuna yararsız silah alsın. Azərbaycan ordusunu silahlandırmasın. Onu heç olmasa, indi hansı zamandır, zirehli gödəkçə ilə belə təmin etməsin. Buna nəyə görə cəsarət eləyiblər? Çünki bilirlər ki, siyasi hakimiyyətə layal olduqca bu ölkədə istənilən cinayəti törətmək olar. Necə ki, bundan əvvəl danışırdıq, o Əmək və Sosial Təminat Naziri keçmiş rəsmi prokurorluğun iddiasına görə 27 milyon manatı şəhid ailəsindən, əlildən, qazidən, pensiyonerdən oğurlamış adam oturub evində, evindən gəlib gedir məhkəməyə. Nəyə görə, nəyə arxayındı o? Çünki siyasi xəyanət eləməyib. Şəhidin ailəsindən, qazidən, veterandan, əlildən pul oğurlamaq bir böyük bir cinayət deyil. Eləcə də Müdafiə Nazirliyindəki həmin o yüksək rütbəli şəxslər, hansılar ki, polkovnikdən, korpus komandirinin müavinindən tələb eləyirdilər ki, saxta hesabatlar ver, deməli, onlar arxayın idilər ki, siyasi baxımdan loyal qaldıqca istənilən cinayət örtbasdır edilə bilər. Bu günə qədər də açılmır ki, bu cinayətlər. Nəyə görə açılmır? Müdafiə Naziri
Neyə görə tədbir görmür? Bilmirdisə niyə görə tədbir görmür? İndi ki bildi. Necə ola bilər axı hansı ölkədə bunu təsəvvür eləyə bilirsiniz ki, əziz həmvətənlər? Bir korpus komandirinin müavini, yəni savaşan ordunun təqribən 20 min hərbçisinə rəhbərlik eləyən şəxs açıq desin ki, bizi qoymadılar vaxtında. Biz düzgün artilleriya sistemi alaq, ona görə itki vermişik. Bizi qoymadılar ki, kəşfiyyat məlumatlarını dürüst təqdim eləyək, biz ona görə itki vermişik. Bizi qoymadılar ki, öz şəxsi həyatımızı rabitə vasitələri ilə, zirehli geyimlə təmin eləyək, biz ona görə itki vermişik. Bunu dünyanın hansı ölkəsində bu məlumat aşkarlansa, xalq susub qulaq asar sadəcə buna. Bizim özümüzün günahımız azdır mı bu ölkədə bu vəziyyətə görə? Biz daha nə var ki ona biz susmayaq? Biz yeni bir rekord müəyyənləşdirmişik. Azərbaycan xalqı olaraq. Biz böyük bir rekord müəyyənləşdirmişik. Artıq bizi heç nə özümüzdən çıxarmır. Artıq bizi heç nə hiddətləndirmir. Biz hər şeyi çürüdə bilirik. Hər şeyi zarafata sala bilirik. Hər şeyi ironiya ilə yola verə bilirik. Hər şey bu nədir ki, mən bundan da daha betərini bilirəm deyib yola verə bilirik. Amma vətəndaş olmaq qərarını vermək istəmirik. Nəyə görəsə, kimsə bizi inandırıb ki, biz elə oturacağıq, indi bir təhər, ac, hüquqsuz taleyimizi yaşayacağıq, amma kimsə başqa ölkədən gəlib bizi xilas edəcək. Olmur belə şey. Vətəndaş olmaq lazımdır ki, sənin gəncəcik övladın belə səhlənkarlığa görə, belə hərbi cinayətə görə qurban olmasın. Vətəndaş olmaq lazımdır ki, sən burada uşağını böyüdə bilmirsən, yedizdirə bilmirsən, ona çanta ala bilmirsən, paltar ala bilmirsən, amma o uşağının pulu milyardlar daşınır offshore-lara. Və sən elan olunmuş aksiyaya gəlib övladın üçün iki kəlmə azadlıq qışqırmağa cəsarət eləmirsən, əlbəttə ki, bu zülüm davam edəcək. Bəli, əziz həmvətənlər, biz özümüzə tənqidi yanaşmalıyıq, millətcə düşünməliyik, papağımızı qoymalıyıq qarşımıza və düşünməliyik. Biz özümüz bu dövlətə, bu millətə sahib çıxmayınca bu ölkənin bəlalarından qurtuluş yoxdur, çox təəssüf ki.